أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وصلى الله على سيدنا محمد اللهم صل على محمد وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين بحثimiz İmam Zaman Ağa aleyhisselamla bağlı devam ediyor. Bu günləri yeni bir ayəni və son olaraq bəhsimizi bitirəcəyik. Ayə bundan ibarətdir ki, dövrümüzdə hal-hazırda bir imam, bir məsum, başqa bir sözlə desək, Allahın yer üzərində bir höccəti nümayəndəsi olmalıdır. Bizim əqidəmiz budur ki, o imam Mehdi əleyhissalamdır. Qarşı tərəfə sual verir ki, sizin dövrünüzdə olan bu kimdir? Surədə hamınızın bildiyi çox sadə. Həmd olsun Allah'a namazda oxuduğunuzu əzbər bilir, Qədr surəsidir. Bismillahirrahmanirrahim. İnna enzalnahu fi leylatil qadr. Tərcüməsi var. Həqiqətən biz onu Qədr gecəsində nazil etmişik. Və mə ədrakə mə leylatil qadr. Peyğəmbər, sən nə bilirsən ki, Qədr gecəsi nədir? O qədər əzəmətlidir. Leylatil qadri xeyrun min əlfi şəhər. Birin deyir burada. O min aydan üstündür. Qədr gecəsi min aydan daha xeyirlidir, üstündür. Bir de onun xüsusiyyəti budur. Tənəzzəlül mələikətü və ruhu fiha bi izni rabbihim min kulli əmr. O qədr gecəsi ki, min aydan üstün xeyirlidir. O gecə bir hadisə baş verir. Bizim mövzumuz budur. Hadisə budur. O gecə mələklər və ruh, iki şey, mələklər və ruh, Rəbbin izni ilə hər bir işdən ötürü yerə inərlər. Salamun hiyə hətta mətla'il fəcr. O gecə dan yeri sökülənə qədər, səhərə qədər, hamı salamatlıqda və rəhmətdə olar. Bu bizim mövzumuz. Qısa deyirəm kesim yastaqdasına. Bu mələklər ki nazil olur. Mələklər kimə nazil olur? İl boyu qiyamətəcən Ramazan ayı var. Ramazan ayının içərisində Qədr gecəsi, Əhya gecəsi var. Və Qur'an-ı Kerimin ayəsində sənə Qədr gecəsi, mələklər və ruh nə olur? Nazil olur. Sual. Kimə nazil olur? Top görün qədər kimə nazil olur? Peyğəmbərin dövründə nazil olurdu kimə? Peyğəmbərə. Peyğəmbərdən sonra desin Ramazan ayı bitti, Qədr gecəsi bitti, daha Əhya gecəsi yoxdur. Yalan danışırsan. Sünni Şia hamısı deyir. Ramazan ayı Peyğəmbərdən sonra davam edir. İslam təqvimində 12 aydan biridir. Ayların sultanıdır, şahıdır. Və hamısı deyir ki, Qədr gecəsində bir gecə var. Üzrəsəm Ramazanda. Adı Qədirdir, Əhya gecəsidir. Min aydan üstündür. İndi bizim məzhəbimizdə Əhl-i Beyt imamları əleyhissalam buyurur ki 19, 21, 23 Əhl-i Sünnədən də hansını deyir? Əhsən. 27-sindir. İşimiz yox. 27-si gəlsin laf. Kimin yanına gəlir o mələk? Bismillahirrahmanirrahim. Bəli. Həqiqətən biz onu, yəni Qur'an-ı Kerimi Qədr gecəsində nazil etdik. Sən nə bilirsən ki, Qədr gecəsi nədir? Qədr gecəsi min aydan daha üstündür. Amma bizim mövzumuz. O gecə mələklər və ruh Rəbbin izni ilə hər bir işdən ötürü yerə inə. Əvvəl bu izah verim. Tənəzzəlu yerə enir, nazil olur. Bu tənəzzəlu qramatik baxımından ərəb dilində keçmiş zamanda yox, indiki və gələcək zamanda işlənib. Yəni daim hər il bu hadisə baş verəcək. Quran deyir ki, nə olur? Tənəzzəlu, müzari. Yəni indiki və gələcək zamanda işlənə bu hadisə davamlı olacaq. Peyğəmbərin dövründə olsa deyək ki, nəzələ. Nazil oldu Peyğəmbərə bitdi. Sonra da bir də nazil olmayacaq. Amma ayədir ki, bu daimidir. Daim bu hadisə baş verəcək. Mələklər Qədr gecəsi nazil olacaq. İki, mələklər nazil olur. Bir də ruh nazil olur. Mələklər və ruh Rəbbinin izni ilə nazil olur. İmam Sadiq ağaya bir nəfər sual verdi əleyhissalam. Ağacan, bu ruh Cəbraildir deyirlər. Ağa deyir, xeyr. Cəbrail mələklərin içindədir. Cəbrail nədir? Hətta mələklərin başçısıdır. Ən üstün mələkdir. Ruh Cəbraildən də üstündür. Allah da onu ayrıca qeyd eləyib. Yoxsa Allah da mələklər deyəndə Cəbrail onun içində gedirdi. Ruh ayrıcadır. O ruhu Quran deyib, o ruh yer üzərində haçan gəlir? Ramazanda. Haçan? Əhya gecəsi, Qədr gecəsi. O ruh gəldi. İndi niyə gəlir? Onunla işimiz yoxdur. Sünni, şiyə təfsirləri hamısı deyir. Mən sünni təfsirləndiyim. Əd-Durrul Mənsur Cəlaləddin Suyuti.
Şafii mezhebindendir. Öz kitabında hadisler nakil edip ki, Ramazan ayının 19, 21, 23 yaxud da 27'si o melekler nazil olurdu kime? Peygamber'e. İndi Kur'an deyir, Peygamber'den sonra bunlar nazil olur. Kime nazil olacak? Kime nazil olur? Bizim əqidəmiz budur. Peygamber'den sonra bu hadisə varsa, Ramazan varsa ki var, Qədir gecəsi varsa ki var, nazil olmaq varsa ki bəli Quran deyir nazil olacaq hər il, o bir Allah'ın yer zonu nümayəndəsi olmalıdır. Bizim əqidəmiz budur. İmam Mehdi aleyhisselamdır. Kimdir? İmam Baqir aleyhisselam buyurur 5-ci imamımız. Bizim düşmənlərimizlə, bizi qəbul etməyənlərlə bu surə ilə mübarizə aparın. Deyin bu ayəni. İmam Baqir deyir ha, düşmənlər bu ayəni. Bu ayə deyir ki, mələklər nazil olur. Kime nazil olur? Peygamber dünyasını dəyişib, bu nazil olur ya yox. Desən nazil olmur, yalan danışır. Desən qədəcəsi yoxdur, yalan danışır. Desən Ramazan ayı yoxdur, yalan danışır. Bəs varsa, nazil olursa kime nazil olur? Bu bir. Deməli, ayədir ki, bir nəfər olmalıdır ona, nazil olmalıdır. İki, ayədə bir nöqtə var. Vaxtı ikən bu mələk və ruh kime nazil olurdu? Peygamberə. Peygamber pak, təmiz, Allahın yer zoran nümayəndəsi. Peygamberdən sonra o adama nazil olsa, o adam da nə olmalıdır? Məsum olmalıdır, əhsən. Peygamberə nazil olursa, indi o funksiyanı, o vəzifəni, o tapşırığı Peygamberdən sonra yerinə yetirən ki, var, mələklər, ruh onun yanına gəlir, o da Peygamber kimi olmalıdır? Məsum. Yoxsa xətakardırsa, kimin yanına gəlir? Dünənləri bəhsdə dedi Zarafata, bir daha deyirik. Məsələn üçün, Əmir Əl-Möminin kralı Abdullahın yanına gəlir. Allahu Əkbər, ruh Allahın yeganə varlığı ildə bir dəfə yatsın, o da kral Abdullahın yanına gəlsin. Dedimi, qılıncı tutub oynadır öz üçün, atlanıb düşür orada. Dünyanın ən böyük rüşvətxoru, dünyanın ən böyük zülümkar padşahı, Vahablərin hal-hazırda, İraqda nə baş kəsilirsə onun orada əli var, barmağı var. Ya Yardaniyanın kralına gəlir. Yoxsa Hüsnü Mübarəkə, indi Sisiyə, General Sisiyə gəlir. Yoxsa Azərbaycanda birinə gəlir. Fərq eləməz, qardaş. Bu mələk mənim sənin yanına gəlsin, mən yerə pak olam. Mələk mənim hüzrümə gəlirsə, mən kiməm? Əstəğfurullah. Günahkar olmamalıdır. Ruh, mələk, İmam Sadiqdir ki, mələklərdən də üstün bir varlıqdır. Bir adamın yanına gəlsin, o ki, nə olmalıdır? Pak təmiz olmalıdır. Deyin, qardaş, hansı, uzun saqqal hansı alimin yanına gəlir ki, Vahablar özünə lider seçiblər. Bu ayə deyir, gəlir, o pak olmalıdır. Ha, indi gəlişi nə üçündür? Fiha bi izni rabbihim min kulli əmr. Hər bir işdən ötürü ki, onlar da deyirlər ki, bir illi həd, ruzi, övlad kimə veriləcək, ölüm, itim, hamısı qədir gecəsindən olur, təqdir olunur. Təqdir. Aydındır ki, bundan qabaq biz Ramazan ayının bəhslərində yaxud da ki, qədir gecəsindən bunu demişik. Sonra salamun hiyə hətta mətla'il fəcir. Mən bu ayənin haqqında imamlarımızın gözəl hikmətli hədisləri oxuyum, söhbətimə yekun vururam. İmam Baqir Əslan buyurur, ey şiyə dəstəsi, düşmənlərlə Qədr surəsi yaxud da İnnə Ənzalna surəsi ilə mühacizə eləyin, höccət gətirin, dəlil gətirin, qələbə çalarsınız. İmam deyir, qələbə çalarsınız. And olsun Allaha, and olsun Allaha, imam and içir. Bu surə Peyğəmbərdən sonra Allahın höccəti üçündür. Bu surə dininizin, əqidənizin dəlilidir, sübutudur. Mənim əqidəm budur, imam zaman var. Dəlilim də Qədr surəsidir. Mədrəkim dəlilim var. Sənin kimdir? İmam deyir, ha, deyin. Qarışdırıqdan istəyin. Bizim elmimizin nəhayət hissəsidir. Ey Şiyə cəmaatı. O cümlədən də Hamim və Kitabil Mubin Duhan surəsi də Qədr gecəsindən danışır. Onunla da siz bəhs eləyin. Çünki bu ayə Peyğəmbərdən sonra haqq olan valilərə aiddir. Başqa bir yerdə var. İmam Baqir deyir, and olsun Allaha. Hər kəs Qədr gecəsini təsdiq edirsə, ona elm tapırsa, o bizdəndir. O biz kimdir? O Qədr gecəsi kimdir? O bizü. Əməl dəftərləri bizə verilir. Bizü imza atırıq bir illi baş verənlərə. Həzrəti Əli aleyhissalam buyurur. Həqiqətən hər il Qədr gecəsi var. O gecə bir illi nə var hamısı nazil olur. Peyğəmbərdən sonra haqq olan canişinlərə İbn Abbas soruşdu. Ağacan, onlar kimlərdir? Həzrət Əli buyurdu, o mən və mənim sülbimdən olan 11 imamdır. Son, Peyğəmbər buyurub öz səhabələrinə, əshabına, Qədr gecəsinə iman gətirin, nəyə? Qədr gecəsinə iman gətirin, çünki Əli ibn Əbi Talib
ve onun 11 evladı ondan. Qeyd edəsən, bağlı kimə? Birində deyib, söhbətimə yekun vurun. İmam Zaman Aleyhisselam dünyaya gəldi, hansı surəni oxuyur? Qədr surəsi. Həkimə xanım, deyir ki, gördüm Nərciz xanımın, o qadınların başına gələn hadisə yaxınlaşdı. Gəldim imama dedim ki, xanım əziyyət çəkir. Dedi, Qədr surəsini oxu. Mən Qədr surəsini oxuduqca Nərciz xanım üzr istəyirəm rahatlaşdı. Rahatlaşdı, üç övlad dünyaya gəldi. İmam Zaman dünyaya gələn kimi Qədr surəsini oxudu. Bir daha deyirik, çünki çəkiliş də var, baxanlar olacaq buna. Biz burada şiə kimi danışdıq. Bəzi yerdə ki, məsələn, saytlarda eşidirik, deyirlər ki, uşaq dünyaya gələn kimi Qədr surəsini oxudu, şəhadət verdi, belə falan. Bir də Əhli sünnənin öz kitablarında var, Peyğəmbərimiz ilə dünyaya gələndə belə möcüzələr baş verib. İndi bizim mövzumuz burada o bəhslər deyil. Bizim mövzumuz budur, Qədr surəsidir. İnanmayanlara sonra dəlil gətirə bilərik. İmam Zaman Aleyhisselam bu dünyaya qədəm basanda nəyi oxuyub? Bu surəni. Bu niyə? Bu izah olunmalıdır. Xeyr ola. Niyə bu surəni oxuyub? Alimlər işarə ki, bir də budur. O qədr gecəsində mələklərin və ruhun nazil olduğu insan dünyaya gəldi. Aydındır. Bizim dövrümüzdə o ağadır, əqidəmiz var. Qarşı tərəfə sual veririk. Sizin dövrünüzdə indi qədr gecəsi, Ramazan gecəsi nazil olan o mələk ruh kimə nazil olur? Ha? Adamları sayın görün, kimi tapırsınız? Elə bir adam tapın ki, Peyğəmbərə layiq olsun, mələk ruh onun yanına gəlsin. Yoxsa onun özü barda diskotekada kef edirsə, mələk ruh onun yanına gedən deyil ki. Hər halda bu surənin özün İmam Baqir ağa deyib ki, düşmənlərə nə edin? Deyin, sübut istəyin.